Uzun fasilədən sonra Göyçay rayonunun daha iki yaşayış məntəqəsinə, Yalman və Mırtı kəndlərinə təbii qaz verilib. Bu münasibətlə keçirilən mərasimdə rayon icra hakimiyyətinin və Azərqaz istehsalat birləyinin rəhbərlikçiləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbirdə qeyd edilib ki, Ümumilikdə 638 abonenti olan Yalman və Mırtı kəndlərinin yenidən qazlaşdırılması məqsədi ilə bir pilləli sistem əsasında 56 kilometrdən çox uzunluğu olan müxtəlif diametrli polietilen və metal borularla qaz xətləri çəkilib. Bütün abonentlərin mənzillərinə sayğac və fərdi tənzimləyicilər quraşdırılıb. Kənd ağsaqqalları ziyalar çıxışlarında əhaliyə göstərilən xidmətdən məmnun qaldıqlarını, qayğıya görə ölkə prezidenti İlham Əliyevə minnətdar olduqlarını ifadə ediblər. Sonra kəndə təbii qazın verildiyini bildirən rəmzi məşəhlə lovlandırılıb. <laughs> Mərasim iştirakçıları evlərə baş çəkib, mavi anacağın təziqini yoxlayıblar. Qeyd edək ki, hazırda Göyçay rayonunda daha 9 yaşayış məntəqəsinin Çaxırlı, Ləkçiplaq, Şəkər, Bəydövül, Çərəkə, Çərəcə və Yeni Arx kəndlərinin qazlaşdırılması istiqamətində işlər görülür. Şəmsstan Fikrətli Rəşid Rəşidov Dünya TV